İsmaili rayonunda yerli ve xarici turistlerin istirahatı için 30'dan çok turizm obyekti var. Ötən ildən farklı olarak bu il rayona gelen yerli turistlerin sayında artım qeyd alınıb. Qonaqları kendi evlerine cəlb etmek için yerli sakinler həyatlarda xüsusi şərait yaradıblar. Rayona gelen xarici ve yerli turistler için bələdçilər, tərcüməçilər ve sürücülər təşkil olunur. Rayona üst tutan qonaqlar daha çok Lahıc ve Baskal tarixi mədəniyyət qoruqlarına səfər edirlər. Axır müddətlərdə daxili turizmimiz tam inkişafdadır. Yəni turist sayı artık maksimum pikdə daxili turizm çatıb. Yalnız xarici turistlerimiz hələ ki əvvəlki qədər yerində yoxdur. Əsas səbəblərdən biri odur ki, sərhədlərin açılması və turistlerin cəlb olunması əsasən başlayıb yaz aylarından və turistler hələ bunun üçün biraz belə şübhə altında yanaşırdılar pandemiya vaxtında. Artıq onlar da yavaş yavaş sayıları bərpa olunmaqdadır. Yanvar iyul ayına qədər qoruq 43 minə yaxın turist qəbul edə bilib. Bunların 60-70% daxili turizm boyununa düşür. Gələri isə xarici dövlətdən gələn xarici turistlerimizdir. Əsasən Lahıc qəsəbəsinə gələn turistlerin sayı, yəni xarici turistlerin arasında bu bizdə olur Avropalı və İsrail'dən olan turistler. Yəni böyük faizi bunlar təşkil edir. Ruslardır, İngilizlərdir, Fransızlardır. Yəni, Avropalı turist qədim yer kimi Lahıcı daha çox seçirlər. Xatırladaq ki, Lahıc qəsəbəsində 108 tarixi abidə mühafizə olunur. Bütövlükdə isə rayon üzrə 233 tarixi və mədəniyyət abidəsi qorunub saxlanılır. Rayonun təbiəti, heyvanat aləmi çox zəngindir. Ərazisinin xeyli hissəsi dağlıq zonada yerləşir. Onu da qeyd edək ki, Azərbaycanda turizm planlı şəkildə inkişafı, özəl sektorun kiçik və orta sahibkarlığının inkişafına, yeni iş yerlərinin açılmasına və əhalinin məşğulluq səviyyəsinin yüksəlməsinə müsbət təsirini göstərməkdədir. Çingiz Qədimli Elçin Əsəd yenilik gündəlik bilgi paylaşımı üçün.